Salam əziz şagirdlər, hörmətli kanal izləyiciləri. Bugünkü mövzumuz arkotangens x funksiyası adlanır. Bilirik ki, y bərabərdir kotangens x funksiyası ədəd oxunda x bərabər pi-k nöqtələrini çıxmaqla qalan bütün nöqtələrdə təyin olunub və k-pi, k üstü gəl 1 vurulsun pi aralıqlarında monoton azalandı. Yəni bütün təyin oblastında kotangens funksiyası azalan funksiyadır. Və bütün təyin oblastında kotangens funksiyası çox qiymətli təyin olunub. Amma biz bilirik ki, funksiyaların tərsi onların bir qiymətli təyin olduğu hissələrdə axtarılır. Ona görə də qəbul olunub ki, kotangens funksiyasının tərsi də 0 pi hissəsində axtarılsın və yaxud da ki, araşdırılsın. Eyni zamanda bilirik ki, əvvəlki dərslərimizdən iki funksiya qarşılıqlı tərs funksiyalardırsa, onların qrafikləri y bərabərdir x, yəni birinci və üçüncü rüblərin tənbirlərinə nəzərən çevirməklə almaq olur. Və eyni zamanda da təyin oblastları və qiymətlər oblastları yerlərini dəyişdirir. Qrafikə fikir versək, görərik ki, həqiqətən kotangens x funksiyasının qrafikini çevirməklə alınıb bu funksiya. Mən kotangens x funksiyasının qrafikini çəkməmişəm burada. Bu arc kotangens funksiyasının qrafikidir. Deməli, eyni zamanda təyin oblası və qiymətlər oblasına fikir versək, əgər biz kotangensin tərsini 0 pi parçasında aralığında axtarırıqsa, deməli kotangensin təyin oblası 0 pi götürə bilərik. Onda qiymətlər oblası mənfi sonuçlar, müsbət sonuçlar. Ona görə də onun tərsi olan arkotangensin təyin oblastı bütün həqiqətlər çoxluğu yəni mənfi sonuçdan müsbət sonuçluğa, qiymətlər oblastı isə 0 pi. Təyin oblastında olduğu kimi kotangensin arkotangensin qiymətlər oblastında da 0 pi, yəni uc nöqtələr daxil deyil. Əgər bizdən arkotangens x-in bir qiymətli yox, bütün qiymətləri soruşularsa, onda bu düsturdan istifadə edirik. Arkotangens x bərabərdir, bunu y-də yaza bilərik. Arkotangens burada arkotangens x üstə gəl pk, təbii ki, h daxildir z tam ədədlər çoxluğuna. Bu araşdırmalardan sonra biz ardıcıl olaraq arkotangens funksiyasının xassələrini sadalaya bilərik. Təyin oblastı mənfi sonuçdan müsbət sonuçluğa, qiymətlər oblastı 0, pi, arkotangens funksiyası nə tək deyil, nə cüt, ona görə də onun mənfi işarəsini götürmək üçün pi çıxılsın, arkotangens x yazırıq, x daxildir, r həqiqətlər. Bunu daha yaxşı başa düşmək üçün birdən nümunə ilə təsdiqləyək. Arkotangens mənfi kökdə 3 nəyə bərabərdir? Bu nə tək, nə də cüt olduğundan pi çıxılsın, arkotangens 3 kökdə 3 yazırıq. Arkotangens, yəni kotangens də kökdə 3-ü neçə dərəcədə alır? 30 dərəcə, yəni pi bölünsün 6. Buradan cavab 3-də 2 pi alınar. Düsturları biz demək həm bütün tərs trigonometrik funksiyalara aid düsturlar var. O düsturlara, eyniliklərə daha geniş şəkildə biz tərs trigonometrik funksiyaların testlərinə izahat verəndə toxunacağıq. Bizi izləməkdə davam edin. Özünüzə yaxşı baxın. Sağ olun.